Salam, dəyərli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağıdır. Biz onunla Dağlıq Qarabağ münaqişəsi ətrafında gedən son proseslərdən danışacağıq. Hoş gəlmişsiniz Akif bəy. Çox sağ olun, təşəkkür edirəm. Əvvəlcə soruşaq ki, sizin Qarabağla bağlı təbliğat xarakterli Türkiyə və Gürcüstan səfərləriniz oldu son vaxtlar. Bu səfərlərdən nə əldə edə bilirsiniz? Yəni, nə mümkündürsə onu həll eləməyə çalışırıq. Əsas məqsədimiz odur ki, Türkiyədə, Gürcüstanda çalışırıq, İranı da oraya əlavə eləyək. Qarabağ həqiqətləri daha çox bilinsin. Həm rəsmi səviyyədə, deyək ki, müəyyən görəvi, vəzifəsi olan insanlar bu həqiqətləri yaxından bilsinlər. Yaxından bilməkdə də onlara informasiyanı çatdırmaqda məqsəd odur ki, həmin ölkələrdə Azərbaycanın haqq işi ilə bağlı, Qarabağ məsələsi ilə bağlı müsbət ictimai rəy formalaşsın. Bu rəsmilərin içərisində, deməli, əgər bu rəy formalaşırsa, bu rəsmilərin haradasa, deyək ki, müəyyən məqamda səsi var. Qarabağla bağlı hansısa bir qərar qəbul olunanda, ta ki, Gürcüstanda, Türkiyədə və yaxud İranda, ya millət vəkili kimi, ya nazir kimi, ya vali kimi, ya bələdiyyə başqanı kimi, onların sözü var. Onların səs vermə nəməsi hansısa həll olunursa, orada onların sözü keçə bilər. Digər tərəfdən isə, əgər ictimaiyyət takin sadə insanları götürək, onların içərisində Qarabağla bağlı müsbət bir fikir formalaşmalıdır. Bəzən deyirlər ki, takin Türkiyədə də bilirlər, çox vaxt Türkiyəni misal gətirirlər ki, Türkiyədə Qarabağla bağlı hər şeyi bilirlər. Amma siz özünüz də yəqin ki, müəyyən səfərlərdə, müəyyən təmaslarda hiss edirsiniz ki, istədiyimiz səviyyədə deyir orada bilgilər Qarabağla bağlı. Ümumi bir səhti ola bilir, eşitmişik nəsə var, amma prinsipial mövqə göstərsinlər, prinsipial məsələləri bilsinlər. Orada da konkret mövqəni biz çatdırırıq ki, Qarabağ məsələsi təkcə Azərbaycanın məsələsi deyil, həm Türk dünyasının məsələsidir, həm İslam dünyasının məsələsidir, həm qonşularımızın məsələsidir. Qarabağ məsələsinin həllindən regionda olan vəziyyət asılıdır. Gürcüstan, hətta deyək ki, Gürcüstan qeyri-müsəlman ölkəsidir. Baxmayaq ki, orada çox sayda Azərbaycanlı müsəlmanlar yaşayırlar. Amma onlar da başa düşməlidirlər ki, Qarabağ məsələsi həll olunması həm də Gürcüstanda əminəmanlıq deməkdir. Gürcüstanda inkişaf deməkdir. Regionda sabitliyin yaranması hər kəsin maraqlarına uyğundur. Yəni, bax, ümumi bir fikir formalaşdırırıq. Eyni zamanda özümüz üçün, deyək ki, müttəfiqlər. Bugünləri deyək ki, Qarabağ məsələsi dövlət səviyyəsində həll olunmalıdır. Və bilirsiniz ki, Azərbaycanın Türkiyə ilə də, Gürcüstanla da, İranla da çox yaxın dövlət səviyyəsi münasibətləri var. Hətta müəyyən daimi fəaliyyət göstərən formatlar yaranıbdır. Ta ki, prezidentlərin daimi görüşləri var, müdafiə nazirlərinin daimi görüşləri var, xarici işlər nazirlərinin daimi görüşləri var, 6 aydan bir görüşlə gəh Azərbaycanda, Gürcüstanda, İranda, Türkiyədə. Yəni, dövlət səviyyəsində bu işlər gedir. Amma dövlət səviyyəsində bu işlər gedir və onun aşağı hissəsi yoxdursa, cəmiyyət səviyyəsində, vətəndaş cəmiyyəti səviyyəsində, qeyri-hökumət təşkilatları səviyyəsində yoxdursa onun, deyək ki, bir bazası, sökənəcəyi bir yer, o yuxarıdakı olan görüşlərin o qədər effekti alınmır. Yəni, xalqlar da bu işin prosesinin iştirakçısı olmalıdırlar. Biz də ona çalışırıq. Demirik ki, Qarabağ təşkilatı tək başına bunların hamısını həll elədi. Bizim prinsip belədir ki, kimin nəyə gücü çatırsa, kimin nəyə hansı imkanı varsa o imkan daxilində fəaliyyət göstərməlidir. Yəni, Türkiyədə də görüşlərimiz oldu, söhbətlərimiz oldu, tədbirlərimiz oldu. Gürcüstanda da indi bu günləri qayıdır heyət oradan. Gürcüstanda da Qarabağ təşkilatının heyəti bu günlərdə orada həmin tədbirləri keçirir, görüşləri keçirir. Bilirsiniz ki, Gürcüstanda çox gərgin bir vəziyyət yaranıbdır. Parlament seçkiləri oldu, parlament seçkiləri bitməyibdir. Bir neçə gündən sonra ikinci tur olacaqdır orada. Orada müəyyən təziklər var. Deyək ki, Azərbaycan cəmiyyəti olaraq, Azərbaycan tərəfi olaraq dəstəklədiyimiz müəyyən qüvvələr var orada, namizədlər var orada. Biz təbii ki, Gürcüstan daxil işlərinə qarışmırıq, amma eyni zamanda əgər Gürcüstanda toplum şəkildə, kompakt şəkildə xeyli sayda, yəni indi rəsmi statistikaya görə 300 min civarındadır, amma qeyri-rəsmi daha çoxdur orada azərbaycanlılar. Onların maraqları orada təmin olunmalıdır, onlara təziklər olmamalıdır. Bax, elə bax, bu günlərdə orada çox gərgin bir proses yaranıb, gərgin vəziyyət yaranıbdır. İkinci tura, deyək ki, azərbaycanlıların kompakt şəkildə yaşadığı Marnöldə rayonundan Əhməd İmanquliyev namizədli keçib ikinci tura. Birinci turda əslində udmuşdu.
Amma yenə də mən onu milli məsələ kimi qoymaq istəmirəm. Onlar özləri də milli məsələ kimi qoymurlar. Amma başqa bir namizəd var. Yəni Gürcü onlar o Sivan qolundandır. Onun namizədliyi də var. Gürcüstanda hansısa maraqlı qüvvələr yenə deyirəm milli zəmində yox. Müəyyən deyək ki, iqtisadi maraqlar ola bilər olsun orada. Müəyyən qrup maraqlar ola bilər. Bir mənalı şəkildə həmin o Sıvanın tərəfindədirlər. Bütün administrativ, inzibati resursları səfərbər. Bax, bu günlər orada, belə dünənlərdə bizim nümayəndələr orada olanda müşahidə ediblər onu. Marinol rayonunda müşahidə ediblər ki, çox gərgin bir vəziyyət yaranıbdır və bütün inzibati resurslar səfərbər olunub ki, nəyin bahasına olursa olsun həmin o Sıvan keçməlidir orada. Yəni, familiyası, soyadını unutmuşam mən onun. Yəni, ona görə də, bax, bu prosesdə gedir və biz də bu proseslərdən kənarda qalmalı deyilik. Həmi Gürcüstanda gedən proseslər qonşu dövlət kimi bizim üçün maraqlıdır. Eyni zamanda orada müəyyən deyək ki, Azərbaycan tərəfindən olan və layiq olan müəyyən vəzifələri seçilsin, ya deputat olsun, ya orada rayonun icra başçısı olsun. O vəzifələri gəlməsinə mani olan, yenə deyirəm ki, milli zəmində yox, qrup maraqları zəmində qüvvələr var. Əgər o qüvvələr varsa, onların arxasında resurslar dayanırsa, inzibati resurslar dayanırsa, bu tərəfdən Azərbaycan tərəfindən də ən azından cəmiyyət səviyyəsində, dövlət qarışmırsa isə cəmiyyət səviyyəsində müəyyən dəstək verilməlidir. Akı bəy, bizim mövzumuz daha çox Qarabağla bağlıdır. Bəli. Sizin bu tədbirlər QHT-lərə Dövlət Dəstəyi Şurasının maliyyəsi ilə həyata keçirilir. QHT şurasından qrant almağınız Qarabağla bağlı radikal tələbləri irəli sürməyinizə mane olurmu? Qarabağda təşkilatının Qarabağla bağlı hər hansı bir mövqe ortaya qoymasına indiyənə qədər heç nə və heç kəs mane ola bilməyibdir. Bunu biz dəfələrlə ən kritik situasiyalarda göstərmişik. Ta ki, hətta elə bir məqam olubdur ki, Qarabağ məsələsi ilə bağlı radikal mövqe qoymaq ehtiyacı olubdur. O biri tərəfdə tutaq ki, həmin o mövqe QHT şurasının rəhbərliyinin xoşuna gəlməyə bilər. Amma biz özümüzün ənənəvi prinsipal mövqeyimizi seçmişik. Tutaq ki, bir il hətta həmin mövqeyimizə görə, addımıza görə QHT şurasının tərəfindən maliyyələşdirilməmişik. Amma mövqeyimizi qoymuşuq ortaya ki, biz öz prinsipimizdən geri çəkilə bilmərik. Yəni, hakimiyyətin Qarabağla bağlı siyasətini tənqid edə bilirsiniz? Tənqid edə bilirik. Yəni, bunu hesab edirəm ki, hər kəs bunu deyə bilər ki, Qarabağda təşkilatı bu günləri Qarabağla bağlı Azərbaycan cəmiyyətində ən radikal partiyadan daha radikal mövqe ortaya qoyur. Və həmişə də biz tələbə qoymuşuq ki, Qarabağ məsələsi hərbi yolla həll olmalıdır. Müharibə yolla həll olunmalıdır. Ta ki 5 il bundan qabaq o mövqeyi ortaya qoyanda hakimiyyətdən bizə qarşı təpkilər vardı, təzyiqlər vardı. Şükürlər olsun ki, bu günləri hakimiyyətin özü də müharibə variantını nəinki istisna eləmir, amma real variantlardan biri kimi ortaya qoyur. Yəni QHT şurası ilə bağlı yenə deyirəm ki, hərdən görsən söz söhbət olur ki, Qarabağda təşkilatda QHT şurasından maliyyələşdirilir. Harda maliyyələşdirilməlidir Qarabağda təşkilat və ya Azərbaycan təşkilatı? Qarabağda təşkilatın qoyduğu mövqe nə Qərbin xoşuna gəlmir, nə Rusiyanın xoşuna gəlmir. Hətta Türkiyənin özündə də müəyyənə qədər çəkinirlər ki, Qarabağda təşkilatı açıq-aşkar müharibə təbliğatını aparır. Belə bir şəraitdə Azərbaycanın daxilində ancaq daxilində maliyyələşə bilər və Azərbaycanın dövləti maliyyələşdirir. Mən hesab edirəm ki, kənardan ideal dediyiniz bir təşkilat tərəfindən, mərkəz tərəfindən maliyyələşdirilməkdənsə, Azərbaycan öz daxilindən, xüsusilə də QHT şurası mən hesab edirəm ki, kifayət qədər bütün cəryanlara, bütün qütblərə loyal yanaşan bir qurumdur və Azərbaycanda hətta ən qatı müxalif mövqedə dayanan partiya təmsilçilərinin ta ki QHT-ləri varsa, onlara da maliyyə ayrılır. Mən onun müşahidələrimə görə deyirəm ki, ona görə də bu maliyyə ayrılır və indiyənə qədər mən QHT şurası tərəfindən istər film çəkmişik biz o layihə çərçivəsində, istər konferanslar keçirmişik, kitablar çap eləmişik. Orada indiyənə qədər bir dəfə də mən görməmişəm ki, hansısa bir xətti bizə məcbur eləsinlər ki, filan mövqədə dayanmalısınız. Ya kitab filan mövqədə olmalıdır və ya film və ya keçici tədbirdə filan fikirlər səsləndirilməlidir. Elə bir təzyiq də yoxdur. Tam orada sərbəstlikdir və kimsə izləyirsə obyektiv yanaşırsa görə ki, Qarabağda təşkilatı deyək ki, hansısa ona qəbul etdirmək istədikləri prinsiplərə yox, öz prinsiplərinə əməl edir. Ona görə də mən hesab edirəm ki, QHT şurasının bu cür mövqeyi və maliyyələşdirməsi Azərbaycanda QHT-lərin hamısının xeyrinədir. Xüsusilə cəmiyyətdə müəyyən bir milli məsələlərin həllində kifayət qədər sərfəli bir yoldur, variantdır. Hakimiyyətin siyasəti deyərkən, həm də mən bu ilin aprelində cəbhə bölgəsində baş verən əməliyyatları nəzərə tutmaq istəyirəm. İctimai rəy bu cürdür ki, həmin döyüşlərin dayandırılması Ermənistanın xeyrinidir. Siz necə düşünürsünüz? Mən hesab edirəm ki, bu məsələyə ayıq başdan yanaşmaq lazımdır. Qarabağda təşkilatı müharibə deyəndə heç kəs müharibə sözünü də dilinə gətirmirdi. Və biz bu prosesləri diqqətlə izləyirik.
2014-cü ildə Azərbaycan tərəfindən Qarabağ məsələsinin hərbi yolla həllinə dair ilk cəhd oldu. Yəni bu prosesi həm izləyən, həm də proseslərin içərisində olan adam kimi deyirəm mən. 2014-cü ilin avqust ayında da hərbi əməliyyatlar cəbhə xəttində başlayanda Qarabağ təşkilatının üzvü, mən, digərləri cəbhə mövqeyində olduq. İndi aprel döyüşlərində də, aprel döyüşləri aprelin 2-sində başladı, ayın 3-ündə biz artıq cəbhə xəttində ən qızğın nöqtədə idik. Qarabağ təşkilatı olaraq bizə də heç kəs icazə verməmişdi, əksinə yolları bağlamışdılar. O Ağdam Tərtər istiqamətində 4 yol deyirlər, oradan o cəbhə xəttinə qızğın döyüşlərin getdiyi xəttə, ta ki Tərtərin qapanı kəndinə, Qaradağlı kəndlərinə gedən yollar bağlanmışdı. Amma biz ara yollarla Qarabağ təşkilatının bir heyəti Bakıdan getdi, rayonlardan, Ağsudan, Şəkidən, digər bölgələrdən, Bərdədən qoşuldular. Böyük bir heyətlə biz getdik, birbaşa mərmi atılan yerin altında olduq və bir nəfər üzümüz də orada yaralandı. Yəni həm proseslərin içərisində olmuşuq biz, həm də prosesləri diqqətlə izləyirik. Ona görə hesab edirəm ki, 2014-cü ildə birinci sıçrayış oldu, cəhd oldu hərbi yolunun həllinə dair. O dövrdə də biz onu belə xarakterizə etdik ki, Azərbaycan hakimiyyəti Qarabağ məsələsini birbaşa yox, bir həmlə ilə yox, mərhələli sıçrayışlarla həll etməyə çalışır. Yenə belə bir taktika yeridirlər. 2016-cı ilin aprel döyüşləri göstərir ki, ikinci sıçrayış oldu. Biz üçüncü sıçrayışı gözləyirik. Yenə də deyirəm ki, 13 ildən sonra ola bilər. Çox tez olmalıdır biz istədiyimizə görə. Amma yenə deyirəm ki, informasiya bizdə kifayət qədər olmadığına görə biz onunla bağlı ancaq təzyiqimizi və fikrimizi deyə bilərik. Amma söhbət ondan gedir ki, aprel döyüşləri ilə bağlı, yəni hərbi əməliyyatlar dayandırılmalı deyildi, davam etdirilməli idi. Bu fikir mən hər yerdə eşidirəm. Yəni hərbiçilərlə də görüşürük, insanlarla hər yerdə görüşürük, hər kəsin fikri odur. Mən də o fikirdəyəm ki, aprel döyüşləri dayandırılmaya davam etdirilməli idi. Amma ola bilər ki, müəyyən məqamlar olubdur, müəyyən nüanslar olub ki, biz onu bilmirik, dayandırılıbdır. Amma yenə hesab edirəm ki, bu o dövrdə aprel döyüşlərini dayandıranda biz ən sərt bəyanatla çıxış edirdik ki, hakimiyyətin cəsarəti çatmadı müharibəni davam etməyə, döyüşləri davam etdirməyə. Yenə də o mövqədə qalırıq, mövqeyimizdə bildiririk. Amma yenə də biz öz mövqeyimizdə qalmaqla, öz təzyiqimizi göstərməklə müəyyən qərarların qəbul olunmasına normal yanaşmağı da bacarmalıyıq ki, ola bilər ki, hansısa məqamlar var, biz bilmirik, o məqamlar uyğun olub qəbul olunur. Amma yenə də bugünləri mən hesab edirəm ki, nə Rusiya faktoru, çox səslənir Rusiya faktoru və yaxud hər hansı başqa bir faktor Ermənistanın arxasında kimin dayanmasına asılı olmayaraq, Azərbaycan öz torpaqlarını işğaldan azad etmək istəyirsə, bu hakimiyyət torpaqları işğaldan azad etmək istəyirsə, hökmən heç bir amili nəzərə almadan müharibəyə başlamalı, savaşa başlamalıdır. Burada nəzərə alınmayan nə ola bilər? Yəni itkimiz çox ola bilər. Biz bunu rəsmi qaydada da, prezidentə müraciətdə də bildirmişik ki, Azərbaycan xalqı aprel döyüşlərində göstərdi ki, 100 minlərlə itkiyə hazırdır. Cəmiyyət buna hazırdır. Əgər cəmiyyət buna hazırdırsa, sizi çəkindirən qorxudan nədir? Nə üçün getmirsiniz? Ermənistanın arxasında kim dayanır, dayansın. Onun mənası yoxdur. Bizim də müttəfiqlərimiz var. Və hərbi əməliyyatlar başlayarsa, mən hesab edirəm ki, Türkiyədən də Azərbaycan dəstək gələcəkdir, İrandan da gələcəkdir, Pakistandan da gələcəkdir. O dəstək müəyyən mənada deyək ki, Ermənistana olan dəstəyi neytrallaşdırmaq üçün olacaq. Amma yenə də ortada güc Ermənistanla Azərbaycan üzərinə düşəcəkdir. Döyüş meydanında biz qarşılaşacağıq yollarla. Əgər Türkiyə o tərəfdən mövqeyini bildirirsə ki, Azərbaycanı açıq şəkildə dəstəkləyir, mən inanmıram ki, Rusiya açıq şəkildə hərbi əməliyyatlara qoşulsun. Qoşulsa da yenə deyirəm ki, o bizi dayandıran bir amil olmamalıdır. Amma inanmıram, 90% Rusiyanın açıq şəkildə müharibəyə girişmək ehtimalı yoxdur. Çünki Rusiyanın Türkiyə ilə münasibətləri var, Azərbaycanla münasibətləri var. Onların hamısının üzərindən Rusiya xətt çəkmək gücündə deyil bu günləri. İstəyində yox, gücündə deyil ki, xətt çəksin. Müharibəyə girməni onların üzərindən xətt çəkmiş olar. İran faktoru da var ortada. Ona görə də Azərbaycanla Ermənistan üzdə dayanacaqdır və hesab edirəm ki, o müharibədə qısa vaxt ərzində Azərbaycan Ermənistan bütün qüvvələrini darmadağın eləməyə bilər. Yenə deyirəm ki, burada çəkindirici amil deyirlər ki, itki ola bilər, insan itkilər ola bilər, dağıntı ola bilər. Azərbaycan xalqı ondan çəkinmir. Mən xalqın adından danışmaq səlahiyyətim yoxdur, amma mən müşahidələrimi deyirəm. İnsanların əhval-ruhiyyəsini deyirəm ki, başlayıbsa getməliyik, nə qədər itki varsa şəhid verək, həlak olanlar olsun, amma torpaqlarımız azad olsun. Əksər ekspertlər vurğulayırlar ki, aprel əməliyyatından döyüşlərdən sonrakı müddət Ermənistanın güclənməsinə sərf elədi. Məsələn, Ermənistanın zəif tərəfləri vardı ki, ABŞ və Rusiya onların güclənməsində kömək elədi. Məsələn, Amerika Birləşmiş Ştatları kəşfiyyat sistemi ötürdü Ermənistana.
Rusiya da dəqiq hədəflər vura bilmək üçün raketlər verdi. Sizcə, yəni ötən müddət bunu göstərdi. İndi 6-7 ay uzaqdan baxaraq aprel əməliyyatlarına necə düşünürsünüz? Azərbaycan nə səbəbdən əməliyyatları dayandırdı və Azərbaycan bununla Ermənistanın güclənməsinə yardım etdi mi? Mən hesab edirəm ki, bu müddət ərzində Ermənistanın güclənməsi ilə bağlı fikirlər təbliğat xarakteri daşıyır, bir PR kampaniyasıdır. Rusiyadan S-300 raketlərini aldı, Amerikadan hansısa silahlar gəldi. Onların hamısı, mən hesab edirəm ki, Ermənistanın daxilində müəyyən, o daxili təbliğat üçün hesablanmış məsələlərdir. Bu hər şey, bu günləri Azərbaycanın da hansı silahları var, Ermənistanın da hansı silahları var, hansı gücü var, ordusu nə səviyyədə, bunların hamısı indi elə bir ki, qloballaşma dövründə hamı bu məlumatları bilir. Və beynəlxalq ekspertlərin əksəriyyətinin hesablamalarına görə, müşahidələrinə görə Azərbaycan Ermənistan ordusundan qat-qat güclüdür. Baxmayaraq ki, indi orada Rusiyanın hərbi bazası var. O hərbi bazadan həm canlı qüvvəsindən, həm texnikasından, silahından ermənilər istifadə eləmək imkanları var. Qarabağ müharibəsinin ilkin dövründə də, əvvəlində də o şəkildə olmuşdu. Amma yenə də deyirəm ki, Azərbaycanla silahlanma yarışında mən hesab edirəm ki, Ermənistan davam gətirə bilməz. Siz deyirsiniz ki, bu dövr ərzində Ermənistana imkan verildi ki, Ermənistan müəyyən nöqsanları aradan qaldırsın. O nöqsanları aradan qaldırmaq üçün bu həddini artıq birincisi az vaxtdır. İkincisi də, mən sizə deyim ki, Ermənistan ordusu elə bir vəziyyətdədir ki, bu vaxt ərzində, hətta indən sonra bir neçə il ərzində də o nöqsanlarını aradan qaldırmaq iqtidarında deyil. İstənilən müharibədə, əgər iki düşmən qüvvə qarşı-qarşıya dayanıbsa, ordular qarşı-qarşıya dayanıbsa, hər ikisinin bir nömrəli vəzifəsi ilk ön xətti möhkəmləndirməkdir. Müdafiə xətti möhkəmləndirməkdir. Və aprel döyüşlərinə qədər Ermənistanın rəhbərliyi bütün dünyaya car çəkirdi ki, çox ciddi və güclü müdafiə xətti qurmuşuq. Heç kəs onu keçə bilməz. Manergeyim xətti ilə müqayisə edirlər ki, hətta ondan da güclüdür, heç kəsə keçə bilməz. Əgər Azərbaycan ordusu bir neçə gün ərzində, hətta bir gün ərzində, çünki döyüş, əsas 40-ın döyüş 1-2 gün ərzində getdi. Onun ilk ön xəttini, müdafiə xəttini darmadağın elədi və içərilərinə doğru irəlilədi. İçəridə artıq ikinci, üçüncü eşalon zəif olur həmişə. Onu keçmək, elə bil ki, birinci müdafiə xəttini keçdinsə, əgər qarşıya məqsəd qoyursansa, tutaq ki, düşmənin mərkəzi şəhərlərinə gev çatmaq elə bir çətindir. Çünki orada artıq gücləndirilmiş müdafiə xətti yoxdur. Ola bilər ikinci, üçüncü zəif eşalonlar var. Azərbaycan birinci müdafiə xəttini çox asanlıqla yardı keçdi. Bu deməkdir ki, ümumiyyətlə onlarda müdafiə sisteminin, ordunun quruluşunda, prinsiplərində ciddi yanlışlıqlar var. Əgər davam gətirə bilmədisə, onları da aradan qaldırmaq üçün 3 ay, 5 ay kifayət eləmir ki, onu qaldırsın. Ola bilər ki, yenə deyirəm, hansı silah aldılar, o silahla bir dəfə attı, iki dəfə istifadə elədi, o ciddi bir işə yaramır o. Mütəvəllüdə müdafiə sisteminin özünün quruluşundan söhbət gedir. Və yenə deyirəm, mən hərbiçi deyiləm. Amma bu hadisələri izləyən bir adam kimi deyirəm ki, belə asanlıqla əgər müdafiə sistemi yarıldısa, o müdafiə sisteminin qurulma prinsipləri yanlışı deməli. Onlar onu düzgün yarada bilməyiblər. Yarada bilməyiblərsə, təzədən 10 il lazımdır ki, onlar yeni bir prinsipləri əldə eləsinlər və ona oxşar ciddi bir müdafiə sistemi yarasınlar. Elə həmin vəziyyətdə də mən hesab edirəm ki, bu az vaxt ərzində onlar onu düzəldə bilməzdir. Həmin vəziyyətdə də qalır. Ona görə də növbəti həmlədə mən hesab edirəm ki, Azərbaycan daha çox onların zəif yerlərini bilir və onlar onu da düzəldə bilməyəcəklər. Bizim güclü ordumuz var. Bunu dövlət başçısı İlham Əliyev və Müdafiə Naziri dəfələrlə vurğuluyurlar. Nədir bəs 20 ildən çox müddətdə münaqişənin həll olunmamasının səbəb amillər? Mən hesab edirəm ki, müharibənin başlanması üçün və məsələnin həlli üçün çatışmayan cəhət Azərbaycanın siyasi qərar və siyasi iradənin olmamasıdır Azərbaycan rəhbərliyinin. Əgər Azərbaycan rəhbərliyi, yenə də deyirəm ki, onların informasiyası daha çoxdur. Kənardan dayanıb tənqid eləmək asandır, amma biz eləməliyik onu. Amma yenə də deyirəm ki, çatışmayan, bütün hər şeyi ölçürük biz. Hətta bununla bağlı biz bir geniş dəyərin masada keçirdik ki, aprel döyüşlərindən sonra ordumuz var, gücümüz var, xalqın istəyi var, xalqın əzmi var. Bəs niyə müharibəni başlamadılar? Belə bir sualla cəmiyyətə də müraciət elədik, hakimiyyətə də müraciət elədik. Və ona cavabını belə biz qoyduq ki, hər şey var, ordu var, əhalinin əhval-ruhiyyəsi var, insanlar şəhid olmağa hazırdır. Çatışmayan nədir? Çatışmayan hakimiyyətin cəsarəti və siyasi iradəsinin qətiyyətinin olmaması. Mən isə bilirəm ki, bu günləri o məsələlərin üzərində düşünməliyik və xalq da dəstəyini verməlidir. Müxalif partiyalara da dəstəyini verməlidir ki, əgər o qərar qəbul olunarsa, o qətiyyət göstərilərsə, o cəsarət göstərilərsə, Azərbaycan cəmiyyətinin içərisində biz bunu həmişə Qarabağ təşkilatı olaraq təbliğ edirik ki, müharibə başlayarsa, Qarabağ Azadlıq Təşkilatı, tutaq ki, 90-cı illərin əvvəllərindəki
başı pozuqluğa imkan verməyən qüvvələrdən biri olacaqdır. Hərə bir dəstə yaratsın, hərə bir hücuma keçsin, hərə bir məqamdan istifadə eləməyə çalışsın. Çünki həm daxildə müəyyən maraqlı qüvvələr var, xaricdən də onları dəstəkləməyə maraqlı qüvvələr var. Yəni, cəmiyyətdə elə bir monolit, yekdil, vahid mövqe olmalıdır ki, hakimiyyət də etiraz eləməsin ki, sabah mən müharibəni başlasam, çünki müharibənin başlanması proseslərin içərisində müəyyən həm məğlubiyyət ola bilər, xırda uğursuzluq ola bilər, kimlərsə ondan sui-istifadə edə bilər. Yəni 90-cı illərin əvvəllərində biz bunu gördük. Cəmiyyətdə bir garanti olmalıdır ki, elə bir hadisə getməyəcək, elə proses getməyəcək. Xaricdən heç kəsin diktəsi yerinə yetirilməyəcək burada. Heç bir siyasi qüvvə buna qoşulmayacaqdır. Yəni bizim çalışdığımız məsələnin biri də odur. Aprel döyüşlərindən sonra bütün ictimai siyasi qüvvələrin dəvətinə biz geniş dəyər masa keçirdik və adı da belə idi ki, tamam yoxsa davam. Və orada da Azərbaycanın aparıcı partiyalarının demək olar ki, hamısının rəhbərləri iştirak edirdi. Orada hamı bir mənalı şəkildə bildirdi ki, əgər müharibə qərarı verilərsə, Azərbaycan cəmiyyətində heç kəs o qərara mane olacaq, o addımlara mane olacaq, addım hərəkət eləməyəcəkdir. Atmayacaq, hərəkət eləməyəcəkdir. Yəni, bax, mən isə bilirəm ki, hələlik hakimiyyət o cəmiyyətdən müəyyən o proseslərin gedəcəyindən ehtiyat edir ki, xarici qüvvələr kimlərdənsə istifadə edib, hakimiyyətin çevrilməsi, devrilməsi və ya hansısa bir siyasi böhranın yaranmasına nail ola bilər. Çatışmayan bəlkə də odur. Mən amma hesab edirəm ki, o qorxuya artıq ehtiyac yoxdur. Cəmiyyətdə Qarabağla bağlı ən azından bir ictimai qınaq var ki, kimsə ondan istifadə eləməlidir. 90-cı illər əvvəllərinin təcrübəsini hamı qınayır bu günləri. İkincisi də istək var artıq. Hamının içərisində bir istək var, siyasi liderlərin içərisində istək var ki, yəni Qarabağ məsələsində başlayarsa müharibə hər şeyi kənara qoymaq lazımdır. Siyasi ambisiyaları kənara qoymaq lazımdır. Onu da mən istəyirəm ki, hakimiyyət bilsin ki, var və onu da bəhanə gətirməsin, siyasi iradəsini və qətiyyətini ortaya qoysun. Əksər ekspertlər isə bildirirlər ki, Azərbaycan və Ermənistan hakimiyyətləri üçün, iqtidarlar üçün əslində Qarabağ kartı öz hakimiyyətini saxlamaq üçün bir vasitədir. Məsələn, Azərbaycanda aprel ayında bahalaşma, mart ayında bahalaşma başladı və ardınca da aprel döyüşləri baş verdi. Siz bunu bölüşürsünüzmü? Mən isə bilirəm ki, o qədər də düzgün yanaşma deyil o. Qarabağ məsələsini Azərbaycan hakimiyyəti də öz xeyrini həll eləmək istəyir və bilir ki, əgər onu həll eləyərsə, onun hakimiyyəti ciddi şəkildə möhkəmlənəcəkdir və indən sonra elə bil ki, uzun müddətə onlara qarşı müxalif dayanmaq çox çətin olacaqdır. Ermənistan tərəfində də mən isə bilirəm ki, onlar da Qarabağ məsələsinin həll olunmamasından çox ciddi öz xeyirlərinə deyək də. Onlar hesab edirlər ki, Dağlıq Qarabağ məsələsini indiyənə qədər həll eləməli idilər. Onlar da ciddi siyasi böhran içərisindədir. Ona görə də həm oradakı hakimiyyəti, həm buradakı hakimiyyəti eyniləşdirməklə, hər ikisini eyni tərəziyə qoymaqla ki, onlar da bunlar da elə bir iki başmağın bir tərəfidir, nədir, belə bir misal var. Bunlar elə bir-birini saxlayırlar. Mən isə bilirəm ki, yanaşma düzgün deyil. Azərbaycan hakimiyyəti, mənim qənaətim ondan ibarət ki, Qarabağ məsələsini həll eləməyə ciddi şəkildə çalışır və ona həmi torpaq maraqları var. Həm bir siyasi bir ambisiya var ki, mən dövləti idarə edirəmsə, mənim dövrümdə Qarabağ məsələsi həll olmamış qalır. Yəni, amma İlham Əliyevin prezidentliyindən 13 il keçir. Yəni, təbii, yenə deyirəm ki, o ambisiya var içərisində. İndi eləyə bilmir, bayaqları mən səbəbini dedim ki, o siyasi iradənin olmaması. İstənilən hərəkətdə, müharibələrin başlanması görürsən ki, hərdən tarixdə oxuyuruq, tarixçilər yazırlar, falan müharibə hər şey sıxalı şəkildə, düşünülmüş şəkildə həll olundu. Müharibələrin çox görürsən ki, təsadüfən hansısa liderin, hansısa dövlət başçısının hikkəsi ilə başlayıbdır, hissi ilə, qərarı ilə başlayıbdır. Yəni, müharibə elə bir şeydir ki, onun qərar vermək üçün insanın özündə gərək bir təşəbbüs olsun, özündə bir ambisiya olsun. Bizim dövlət başçısında yox mu? Hələlik biz onu hiss eləmirik. Yenə deyirəm ki, çatışmayan cəhətlərdən biri odur, əsası odur. Amma Qarabağ məsələsini saxlayırlar ki, hakimiyyətdə qalsınlar, o tezisi mən qəti şəkildə qəbul eləmirəm. O yanlış bir tezisdir. Mən hesab edirəm ki, kimlərinsə deyək ki, hakimiyyətə qarşı o qədər deyilməli sözlər var ki, tənqid eləməli məqamlar var ki, onları qoyub kənara gəlib bu məsələdə, Qarabağ məsələsi ilə bağlı bu şəkildə oynamaq, mən hesab edirəm ki, heç bir siyasi liderə başçılığı gətirmir. Əksər ekspertlər həm də bildirirlər ki, Azərbaycanın münaqişənin həllində maraqlı olmaması Rusiya qorxusu ilə bağlıdır. Amma Azərbaycan iqtidarı Qərblə münasibətləri xeyli korlayıb məhz Rusiyaya görə və Rusiyanın münasibətləri yaxındır. Rusiyada bu münaqişəni həll eləməkdə maraqlı deyilsə, biz nəyə ümid edirik? Rusiya qətiyyən bu münaqişənin həll olunmasına maraqlı deyil. Mən sizə paralel gətirib ki, hərdən Azərbaycan cəmiyyətində kifayət qədər siyasi çəkisi olan liderlər də bu fikir səsləndirirlər ki, Rusiya axıra qədər güzəştə gedək, nə istəyir eləyək, Rusiya güzəştə getsin. Hətta deyirlər ki, Rusiyanın hərbi bazasına razılaşaq.
Rusiya 90-cı illərin əvvəllərində də o şərti qoyurdu ki, heç olmasa bir batalyon mənim hərbi qüvvəm Azərbaycanda yerləşdirilsə, mən Qarabağ məsələsini həll edərəm. Amma mən isə bilirəm ki, Rusiya hər hansı bir güzəşt Rusiya tərəfindən Qarabağ məsələsinin ədalətli həllinə gətirib çıxarmayacaqdır. Paralel gətirir mən sizə ki, ötən əsrin 20-ci illərində təxminən eyni prosesləri yaşayırdıq. Naxçıvan, Zəngəzur, Qarabağ, Azərbaycan və Ermənistan arasında mübahisə obyekti idi. Həmin dövrdə qərb dövlətləri kənara çəkildilər regiondan, maraqlarından əl çəkdilər və region taleyi Rusiya ilə Türkiyənin arasındakı münasibətlərdə həll olundu. O dövrdə hətta Türkiyə, deyək ki, Rusiya ilə Rusiyadan kifayət qədər güclənmişdi, Türkiyədə çətin vaxt idi, Atatürk'ün vaxtı idi, amma Rusiyaya nisbətdə daha üstün mövqədə idi. O dövrdə də Rusiya öz maraqlarından keçmədi. Yəni Zəngəzurun Ermənistana qalmasına nail oldu, Zəngəzurun böyük bir hissəsinin. Naxçıvanı saxlaya bilmədi, Naxçıvan Türkiyənin istədiyi kim oldu, Naxçıvanın taleyi. Dağlıq Qarabağla bağlı da kompromis variantı əldə elədilər ki, Azərbaycan tərkibində qalsın, amma muxtariyyət, avtonomiya verilsin. Yəni o dövrdə də Rusiyanın bax deyək ki, dırnaqarası həll təcrübəsidir bu. İndiki şəraitdə də Rusiya bu günlər desin ki, mən Qarabağ məsələsini həll edirəm, o bizim istəyimizə uyğun həll olmayacaqdır. Bak, görürsünüz, son dövrdə də mübahisələr gedir. Azərbaycan niyə Rusiyadan əl çəkərək qərblə yaxınlaşmaq istəmir? Azərbaycan... Çünki Gürcüstan demokratiya həll eləyən, məsələn, demokratiya bərqərar olandan, qərblə yaxınlaşandan sonra Abxaziya məsələsində ciddi irəliləyiş əldə eləyə bildi. Azərbaycan niyə istifadə edilmək? İrəliləyiş nə deyirsiniz Gürcüstanı mən deyə bilmərəm. Qərbin də mövqeyi nədən ibarətdir? Biz bilməliyik bunu ki, Rusiya Qarabağ məsələsinin həllində hansı mövqedədir, nə istəyir? Təxmin eləyə bilər. Qərb nə cür istəyir? Qərbin ümumiyyətlə müəyyən münaqişələrin həllində mövqeyi ondan ibarətdir ki, ta ki Abxaziya Cənubi Osetiya münaqişəsi ilə bağlı. Belə məlum oldu ki, 2008-ci ildə Gürcüstan Qərbi arxalanaraq, Amerikaya, NATO-ya arxalanaraq hərbi əməliyyatlara başladı. Nəticə etibarilə Abxaziyanı və Cənubi Osetiyanı itirdi. Qərbin bütün dəstəyinə baxmayaraq. Ona görə də digər münaqişələrdə də müqayisə eləsək, Qərbin mövqeyi belədir ki, münaqişələrin gedişində Rusiya əgər o münaqişəyə qarışıbsa, Rusiyanın, üzr istəyirəm, deyək ki, belə bir ifadə işlədik, ağzına nəsə atmaq lazımdır ki, sakitləşsin. Gürcüstan təcrübəsi göstərdi ki, Abxaziyanın, Cənubi Osetiyanı Rusiyanın ixtiyarına buraxdır. Ağzına atdılar ki, əjdaha sakitləşsin. Yerdə qalan ərazidə, Gürcüstanın yerdə qalan ərazisində Amerika gəldi, möhkəmləndi, oturdu. Deməli, Amerika Rusiyanın müəyyən iddialarının yerinə yetirilməsi ilə gəlib regionda oturmaq taktikasını yeridir. Qarabağla bağlıdır. Mənim böyük ehtimalla mən bildirirəm ki, Amerikanın mövqeyi ondan ibarət ki, yəni Qarabağ məsələsində Rusiya Ermənistana o güzəşt edilsin, Dağlıq Qarabağ verilsin, yerdə qalan ərazidə Azərbaycanda gəlsin, Azərbaycan yerdə qalan ərazisində Amerika gəlsin otursun. Mən Amerikanın qərbi mövqeyini bundan ibarət görürəm. Bu da Azərbaycana qətiyyən sərf eləmir. Rusiyanın mövqeyi nədən ibarətdir? Rusiyanın mövqeyi ondan ibarətdir ki, məsələ həll olmamış şəkildə qalsın. Nə vaxtsa həll olunacaqsa biraz Azərbaycana, biraz Ermənistana güzəşlər olunsun. Yenə deyirəm 20-ci il təcrübəsi. Zəngəzur ora, Naxçıvan bura, Qarabağ kompromis. Təxminən ona oxşar bir variant. Bax, indi son dövrdə Azərbaycan prezidenti bir təklif səsləndirdi ki, Dağlıq Qarabağa respublika, muxtar respublika statusu verməyin Azərbaycan tərkibində qalsın. Bəlkə də bu Rusiyanın dairələrində səsləndirilən bir fikirdir. Bəlkə də orada səsləndirilən bir fikirdir ki, çünki bu qədər müharibə gedibdir, bir mənalı şəkildə Rusiya da deyə bilməz ki, qalsın Dağlıq Qarabağ Azərbaycanın tərkibində Ermənistan çıxsın, getsin oradan. Yəni, Rusiyanın maraqlarına da cavab vermir. Ortaq bir variant kimi və o variantda Qarabağ təşkilatı, baxmayaraq Azərbaycan siyasi qüvvənin əksəriyyəti onun layal yanaşları o təklifə qəti şəkildə əleyhinədir. Kimsə hesab edirsə ki, biz Dağlıq Qarabağa muxtar respublika statusu verməklə ərazimizdə saxlayırıqsa, bu Azərbaycanın xeyrinədir. Bunu düşünənlər üçün mən misal gətirirəm. Necə ki, Dağlıq Qarabağa muxtar vilayət statusunu verdik 20-ci illərdə. Bir müddətdən sonra partlamamış mina kimi yenidən ortaya çıxdı. Əgər biz Dağlıq Qarabağ muxtar respublika statusuna razılaşsa Azərbaycan cəmiyyəti, az müddətdən sonra çox böyük fəlakətlərin başlanğıcı olacaq. Sizcə Azərbaycanın dövlət başçısının muxtariyyət təklif eləməsi, bir ovuc erməni orada muxtariyyət verilməsi Azərbaycan xalqına hörmətsizlik deyilmi? Yeri gəlmişkən ermənilər bu təklifə, muxtariyyət təklifinə güldülər. Gülürlər, razılaşmırlar, amma əgər Rusiya o prosesə ciddi şəkildə girirsə, ermənilər də başa düşürlər ki, yaranmış vəziyyətdə onların maraqlarına bu cavab verir. Çünki respublika statusu almaqla sonrakı addımlar atacaqlar. Onun içərisində parlament, özlərinin parlamenti olsun, özlərinin pul vahidi olsun, özlərinin ordusu olsun, onlar da onun içərisində yer edəcəklər. Yəni, ona görə də ermənilər başa düşürlər ki, əgər maksimum nəticəni əldə eləməsələr, yəni Dağlıq Qarabağa bir mənalı şəkildə Azərbaycan tərkibindən çıxardılmağa nail ola bilməsələr, bu variant onlara sərf eləyən bir variantdır.
Ona görə də onlar müəyyən müddətdən sonra, müəyyən bir tartışmadan sonra, müəyyən özlərini belə küsən tərəf kimi göstərəndən sonra bu variantda razılaşa bilərlər böyük ehtimalla. Yəni onun müqabilində başqa şey də alacaqlar onlar, Rusiyasından da, Qərbindən də. Amma burada söhbət ondan gedir ki, Azərbaycan tərəfinin bu variantı ortaya atması, mən deyək ki, siz dediyiniz kimi xalqı hörmətsizlik və yaxud başqa bir məsələ yox, mən isə bilirəm ki, yanlış bir diplomatik yanaşmadır. Hətta müəyyən versiyalar var ki, deyirlər ki, bu diplomatik bir gedişdir, ermənilərin sözünü kəsmək üçün, danışlarda üstünlük qazanmaq üçün bu söz ortaya atılıbdır. Hətta elədirsə, Azərbaycan tərəfi ən azından əgər diplomatik uğurdan danışırıqsa, buradakı Muxtar Respublika statusuna yanaşı, onu da bəyan eləməli idi ki, burada 50 min, 60 min erməni yaşayır, amma 300 min azərbaycanlı Ermənistan deyilən Azərbaycanın qədim torpaqlarından çıxarılıbdır. O 300 min azərbaycanlı qayıtmalıdır öz yurdu yuvasına, onlara hansı statusu veriləcəkdə, Muxtar Respublika statusu veriləcəksə, orada bu da verilməli. Əgər bu diplomatik gedişdirsə, onda Azərbaycan ən azından bu şəkildə qoymalıdır bunu ki, bu, heç kəs də deyə bilməz dünyadakı, siz nə üçün azərbaycanlılara o statusu tələb edirsiniz? Niyə 50 min erməniyə olar, amma 300 min azərbaycanlı eyni statusu tələb eləmək olmaz? Əgər diplomatik gedişsizdə, mən hesab edirəm ki, bu şəkildə qoyulmaz. Bu şəkildə qoyulmursa, uğursuzluqdur. Başqa bir tərəfdən ki, yəni Azərbaycan xalqının mövqeyi ilə bağlı və yaxud güzəştə getmək meyli kimi, mən inanmıram ki, o güzəştə getmək meyli kimi olsun. Hər halda, istənilən halda, yenə deyirəm ki, detalların bilmirik, hansı şəraitə qəbul olunduqda qərar bilmirik, amma hər halda Azərbaycanın maraqlarına cavab verməyən bir mövqədir. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Dəyərli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı idi. Siz müzakirə etdiyimiz Qarabağ məsələsinə bu dəfə məhz onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.